Eşkimi qəlbimdə bilməzdim qərib eylər fələk Hər nə qədri aşinalar var rəqib eylər fələk Çox ümid etdim ki xoş günlər nəsib eylər fələk Gözlədim saat bəsaat görmədim ki görmədim Mən sənə qəmxar ikən sən həmdəm oldun özgəyə Bel büküldü, üz qırışdı, sal nəzər hər cizgiyə Tuli ömrüm keçdi hicranında baxdım güzəyə